Qubada şəhid ailələri və qazilər üçün psixoloji dəstək xarakterli aksiyaya start verilib. İnsan hüquqları üzrə müvəkkil Səbinə Əliyevanın təşəbbüsü ilə baş tutan və 2 gün davam edəcək aksiya çərçivəsində psixoloq və psixiatrlar tərəfindən şəhid ailələri və qazilərə psixoloji dəstək işləri aparılacaq. Aksiyanın ilk günündə paytaxtdan gələn mütəxəssislər şəhid ailələri və qazilərlə görüşərək onları narahat edən məsələlərlə bağlı söhbət aparıb. Şübhəsiz ki, dövlətimiz tərəfindən həmin bu qeyd olunan kateqoriyanın bütün qayğıları həssaslıqla yanaşılır və eyni zamanda bu qeyri-maddi deyək, mənəvi dəstək, psixoloji yardım aksiyası da çox vacibdir, çünki bu insanların müxtəlif psixoloji travmaları var və həmin o problemləri aradan qaldırılması üçün müvəkkil tərəfindən bu təşkil olunmuşdur. Əsas məqsəd həmin bu qeyd olunan bu kateqoriyadan olan insanların ailə üzvlərinin, özlərinin deməli, psixoloji gərginliyini aradan qaldırılmasıdır. Psixoloji yardımın göstərilməsidir. Müharibə dövründə böyük gərginlik və sarsıntı keçirdiklərini deyən şəhid ailələri aksiyanın onlara mənəvi dəstək baxımından müsbət təsir etdiyini bildirdilər. Məndə gərginlik bu saat əsas baş ağrısı, bir də insulit keçirtmişəm. Hələ ona görə müraciət elədim. Hal-hazırda çox xoşum gəlib. Yaxşı olub, kim təşkil edib, sağ olsun. Çox bəyəndim, hələ həmişə beləncik işlər olunsun, çox gözəl olar. Psixologlar da bizimlə məşğul olurlar, tez-tez bura gəlirik. Dərmanlar yazır, bizimlə söhbətlər keçirir. Yəni ki, bizi sakitləşdirirlər də, yəni ki, olur, nə deyim. Allah hamısı şəhid analarına, Allahdan səbir diləyirəm. Allah hamısı şəhidlərimizə rəhmət etsin. Qazilərimizə də can sağlığı, uzun ömür diləyirəm. Qeyd edək ki, şəhid ailələri və qazilərə dəstək məqsədi ilə keçirilən aksiyanın ölkəmizin digər rayonlarında da təşkili nəzərdə tutulub.